Hər kəsə salam, çiçək mətbəximə xoş gəldiniz. Bugün sizlərə möhtəşəm bir video paylaşmaq istəyirəm. Düşünürəm ki, hər birimiz üçün çox-çox faydalı bir paylaşım olacaq. Başlıqdan da gördüyünüz kimi, artıq pudra şəkəri almağa son deyirik və evimizdə heç bir qatqı maddəsi olmadan ev şəraitində təmiz şəkildə öz pudra şəkərimizi özümüz hazırlayırıq. Həqiqətən də hazırlanması çox zövqlüdür və ən azından satışda olanlardan həm qat-qat ləzzətlidir, həm də həqiqətən şəkərdən hazırladığımızı bilirik. Hər birinizə məsləhət görürəm. Evdə mənim kimi balaca mini blenderiniz varsa mütləq hazırlayın. Həqiqətən də bilsəydim, vaxtında edərdim, yəni satışdan almazdım. Çünki həqiqətən də satışdakilərdən daha qat-qat yaxşıdır. İndi sizə göstərəcəm, hansı blenderdan istifadə etmək lazımdır. İri blenderlardan istifadə etmək olmaz, yəni dişi iri olanlardan. Mənim blenderimin iki hissəsi var, bir balaca mini hissəsi və bir də böyük hissəsi. Böyük hissədən istifadə etmirik, çünki böyük hissə şəkəri olduğu kimi də saxlayacaq. Ona görə də balaca dişi olan hissədən istifadə etmək lazımdır ki, şəkərimizi yaxşı bir şəkildə keçirsin, yəni özündən keçirsin, üydülsün belə deyim. Gördüyünüz kimi, videoda gördüyünüz kimi bu cür hələ videoda daha iri görsənib, normalda daha balacadır. Blenderimizin içərisinə şəkərimizdən tökürük. Mən şəkəri əvvəlcədən göstərməyi unutdum, amma 100% əmin ola bilərsiniz ki, o normal şəkərdir. Evinizdə də hazırladığınız zaman görəcəksiniz. Şəkərimizi tökürük və tam üydülənə qədər bu işi görürük. Gördüyünüz kimi artıq pudra şəkərimiz tam hazırdır. Tam un halına gəlib, tərtəmiz ev şəraitində heç bir qatqı olmadan, satışdakilərdən də qat-qat ləzzətli və dadlı istədiyiniz növ şirniyyatlarda da rahat-rahat istifadə edə bilərsiniz. Daha sonra pudra şəkərimizi, burada da mən şəkərimi göstərdim, ilk öncə göstərmə yadımdan çıxmışdı. Daha sonra isə pudra şəkərimizi ələkdən keçirəcəm, tam un halına gəlməsi üçün, tam pürüzsüz hala gəlməsi üçün. Belə deyim, çox ehtiyacı var mı? Yox, keçirməsəz də olar. Amma içinizin daha rahat olmasını istəyirsinizsə, keçirə bilərsiniz. İnanın ki, keçirdiyim zaman zərrə qədər heç bir şəkər qırıntısı qalmadı. Amma halbuki, mən satışdan aldığım şəkər pudralarını ələdiyim zaman dibində yetərincə şəkər qalır. Siz də satışda olanla evdə olanın fərqini görəcəksiniz. Amma evdə etdiyimdə heç bir şəkər qırıntısı qalmadı ələyin içərisində. Və budur, artıq pudra şəkərimiz istifadəyə tam yararlıdır. Mənim bütün şəkərim bitənə qədər bu işləmi təkrarladım. Qoxusu, ətri, dadı, hər bir şey tamamilə 100% doğal. Hər birinizə məsləhət görürəm. Hazırlayın, indidən hazırlayan hər kəsə nuş olsun. Çox-çox faydalı bir video olacağını düşündüyüm üçün sizlərlə də paylaşmaq istədim. İnşallah siz də edərsiniz və sizlər üçün də çox-çox faydalı bir paylaşım olar. Daha sonra mən çox şeyləri şüşə qabda saxlamağı sevirəm, daha uzun müddət qalması üçün. Və siz də şüşə qabınızda saxlayaraq ağzı bağlı şəkildə istədiyiniz vaxta qədər istifadə edə bilərsiniz. Bitdiyi zaman yenidən bu işi təkrarlaya bilərsiniz. İnşallah ki, videom sizin üçün yararlı olar. Bəyənərsiniz, hazırlayarsınız. Videonu bəyənsəz like etməyi unutmayın. Hələlik.